Şəkidə inteqrasiya təlimli internat tipli gimnaziyada şagirdlər arasında yayılmış qızılca xəstəliyinə görə 21 günlük karantin tətbiq edilib. Məlumata görə qızılca xəstəliyi yayılmağa başlayan tarixdən son yoluxma gününə kimi 20-dən çox şagirddə, həmçinin tərbiyəçidə və bir xadimədə qeydə alınıb. Bu xəstəlik hadisəsi ilk dəfə Yevlax rayonundan gəlmiş, həmin məktəbin şagirdində aşkar olunub. Bu uşaq məktəbin işçiləri tərəfindən aparıb valideynlərinə təhvil verilmişdir. Biz tərəfimizdən xəstələrin izolyasiyasının təşkil olunması, profilaktiki dezinfeksiya işlərinin aparılması həyata keçirilib, uşaqlar üzərində həkim nəzarətinin artırılması tapşırılıb. Qeyd edək ki, Şəki İnteqrasiya Təlimli İnternat Tipli Gimnaziyası şəhərin Yuxarı Baş adlanan tarixi mərkəzində yerləşir. Gimnaziyada Şəki ilə bərabər qonşu Yevlax, Mingəçevir, Bərdə və digər rayonlardan olan intellektual məhdudiyyəti olan uşaqlar az təminatlı, zəruri sosial mənşət şəraiti olmayan ailələrin uşaqları təhsil alır.